Bir ana gəlib, yanında üç uşaq. Deyir ki, gəlinim üç uşaqla məni bağlı qapıları arxasında qoyub qaçıb. Kür qəsəbəsində olurdum. Aha. Şeydə olurdum, kirada olurdum. Gəlin də yanımdaydı. Bir oğlun haradaydı? Oğlum Rusiyadadı. Aha. Üç uşaq, bir mən, bir gəlin. Yoldaşım da pəhlədi, yəni susuluyordu. Aha. Köldə. Mən də restorana işləməyə getmişdim anasıyla. Aha. Anasını gecə saat 12 idi gəldim, ayın 14 günü. 12-də gəldim ki, uşaqların ağzını bağlayıb, həmin evdə durur, Kür qəsəbəsində. Yəni uşaqları bağlayıb, qapını... Ağzını bağlayıb, çıxıb gedib. Çıxıb gedib, hara gedib? Bilmədim. Gəldim ki... Bəs saxmadı sonra? Gəldi özü. Nə vaxt gəldi, neçə gün sonra? Yox, elə həmin gündə gəldi. Həmin hara getmişdi, soruşmadın, ha gəlin, harada idi? Soruşdum ki, ha gəlin, hara getmişdin? Dedi, dişimi çəkdim, mən getmişdim. Dedim, saat 12-də diş həkimim olur. Niyə olmur, saat 12-də gün orta diş həkimi olur da? Gün orta o gecə. Gecə 12-də? Restoranda saat 12-də gəlirəm, işdən gəlirdim. Anası ilə işləyirdim. Gəldim ki, uşaqların ağzını bağlayıb gedim. Aydındır da, onu dedin. Gecə 12-də həkimə gedir. Dedim, qızım, nə gəlirsən, dedi, diş həkiminə getmişsin. Yəni, gecə 12-də o ərazidə gecə diş həkim işləyir? Yox, xeyr. Anasını çağırdım, anası İndi gəldi. İndi nətər oldu bağlayıb, qoyub sizi bağlıqa? Elə o ayla bəri uşaqların ağzını bağlayır, qoyur, gedir, anası zəng gəlir, gəlin uşaq aparır. Bəs oğlun niyə gəlmir uşaqlar? Oğlum gəldi. Oğlum gəldi, oğlum da ağzını bağladı, getdi. Nə? Bəli, ağzını bağladı, getdi. Allah da apardı ki, boşanaq, getdi oradan. Ya boşanmır. Deyirəm. Uşağı da deyir, apar, verir. Deyirəm, yaxşı ki, bax bu çiçəklər var, ey. Bu çiçəklərdən enerji alım. Alın bu gözəl çiçəklərdən enerji. Deyən görüm, ay, vallahi da, deyir oğlumun da ağzını bağladı. Nə deyəsən? Oğlumun da ağzını bağlayıb. Alın enerjimizi alaq, gedək. Dəhşət də, dəhşətdir. Bir kişinin ağzını qadın necə bağlaya bilər? Necə bağlı qapılar arxasında kişini saxlaya bilər? Vallahi da, yəni artıq mən... Hər gün bir macəra ilə başlayıram. Hər gün bir macəra ilə başlayıram.